Ermənistanda 9 nəfərdən ibarət kəşfiyyat qrupu Azərbaycan və Türkiyə xüsusi xidmət orqanları üçün işləyir və uzun müddətdir ki, vacib xəbərləri topluyor. Bu sözləri keçmiş Qarabağ separatçılarının keçmiş prezidentin müşaviri Boris Avakyan erməni mediasına açıqlamasında deyib. O iddia edib ki, bu qrupun üzvləri Ermənistan və Ukrayna vətəndaşlarıdır. Avakyan 2 ay bu qrupun fəaliyyətini izlədiyini də deyib. Qrup müxtəlif dövlət vəzifələrində və hüquq mühafizə orqanlarında çalışan şəxslərin 20-yədək doğmasını verbulq etmək üçün aktiv iş aparırdı. O, bu barədə rəsmiləri məlumatlandırdığını ancaq heç bir addım atılmadığını bildirib. Baş prokurordan isə mediyaya açıqlama verərək Avakyanın məlumatlarının araşdırdıqlarını qeyd ediblər. İrandan Ermənistana yola düşən yardım maşınları iki ölkənin sərhədində dayanıb. Bu barədə Ermənistan mediası məlumat yayıb. Bildirilir ki, İranlı Ermənistan sərhədində yük maşınlarının uzun tıxacı yaranıb. Qeyd edək ki, artıq Azərbaycan ordusu yolu tam nəzarətinə götürüb. Azərbaycan əskərinin və ya vətəndaşının qanunsuz olaraq sərhədi keçdikdən sonra əsir alınmasına sərt reaksiya olmalıdır. Nə olur olsun, hərbiçimiz əsir götürə bilməzlər. Kəlbəcər və digər ərazilərdən dərhal girərək 20 erməninə əsir götürmək lazımdır. Cavabı budur. Bu sözləri Böyük Qurtuluş Partiyası sədri Millət vəkili Fazil Mustafa Cəmil Babayev adlı hərbiçimizin öz başına sülh məramların nəzarətindəki əraziyə keçməsi və əsir alınması haqda danışarkən deyib. Deputat hesab edir ki, ermənilərin hər bir addımına qarşı 10 qat cavab verilməlidir. Çünki onlar sakit duran deyil, həm də söhbət ancaq ermənidən getmir. Ermənini qızışdıran müəyyən elementlər və qüvvələr var. Azərbaycanda müvafiq addımlar atmalıdır. Biz bu torpağın sahibi kimi hərəkət etməsək, bizə qarşı belə addımlar çoxala bilər. Onları görəndə ki, belə təxribatçı fəaliyyətlərinə cavab olaraq 20 ermən əsgərini və mülki vətəndaşlarına əsir götürdük, dərhal dayanacaqlar. Nəzər alın ki, Qarabağdakı həm mülki ermənilər, həm də qanunsuz silahlılar daima qayda pozan tərəfdə, qaydanı pozan kimi də götürməliyik. Bizim inzibati xətalar məcəlləmiz var və bu qanun Azərbaycan ərazisində qüvvədədir. Qarabağ da Azərbaycan ərazisidir. Orada Azərbaycan polisinə, əsgərinə tabi olmayan şəxs inzibati qaydada xəta törətmiş sayılır. Mən hələ cinayəti və terrorçuluğu o tərəfə qoyuram. Məncə qəti addımlar atılmalıdır.